mümin sayılan hər kəsin ünvanı əlidir. Təqvada mükəmməl olanın canı əlidir. Kəsin ünvanı əlidir Sayılan hər kəsin ünvanı əlidir Təqvada mükəmməl olanın canı əlidir Təqvada mükəmməl olanın canı əlidir Bildimmi necə əvvələdi Adəmi xaliq Bildimmi necə əvvələdi Adəmi xaliq Mağfirətin rəhməti qufranı əlidir Təqvada mükəmməl olanın canı əlidir Təqvada mükəmməl olanın canı əlidir Gər əli aşıq sən cümlə bu dünyadan kim Gər əli aşıq isəyən cümlə bu dünyadan keç Tut əli damənim, müshəfi dəryadan keç Əhli İslamə yəqin var Biyəlidən dinicat özgə bir kəsdə Səxa yoxdur bu xülyadan keç Yer əlim, göy əli, əvvəl əli, axır əli deyəm Sözüm duymaqdan ötür, mənbəyi mənadan keç Əli eşqi ilə dönür yazı, ömür fəsli xəzan Uymaq istər, xəzan istər, gülür ənadan keç Əli eşqi ilə dönür Gəlib nuh eləyib ağı fəğani Fəryadə gəlib nuh eləyib ağı fəğani Cündadə yetə sevgili canan yəridir Cündadə yetə sevgili canan yəridir Onu necə qərq elədi Həzrəti Musa Dəryanı böləm möcüzü Bürhanı əlidir Dəryanı böləm möcüzü Bürhanı əlidir Təqvada mükəmməl olanın canı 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 əlidir Təqvada mükəmməl